İngilis dilində danışığını necə inkişaf etdirə bilərsən? Bu videoda pulsuz speaking getmək yollarını öyrəcəyəm. Hər dəfə bu barədə çoxlu suallar gəlir sizlərdən. Mən də dedim ki, çəkib bunun 5 yolunu paylaşım sizinlə. Kanalı abunə olun, videonu bəyənin, kösək bizim videomuzu. Sonuna qədər izləyib qeydlərinizi götürün. Bir də sonda verdiyim suallara cavab verə bilən kimsə varsa cavablasın. 1-ci yol. Bu çox pulsuz yoldur. Bundan pulsuz versiya, dəqiq deyim sizə ki, yoxdur özünlə danışmaq. Amma gücün qabağında durub danışmaq yox. O yolu edən hələ bir insan nə görməmişəm, nə də effektini görən tanımıram. Boş şeydir, mən deyənə qulaq asın siz. Özünüzlə beyninizdə danışın. Səhv eləmək pulsuzdur, düşünmək pulsuzdur. Beynində danışanda səhvini tez bilirsən və fərqində olursan. Həm də ingiliscə düşünmək bacarığını bu yol çox sürətlə artırır. Getdiyin yolda nə görürsən, bunu özünlə danış, nə edirsən, bunu öz beynində ingilis dilində izah elə. Çox maraqlı və effektiv yoldur. Dayı durub gücünə bağında cümlə qurma. Sən Rapunzel deyirsən ki, bro, ikinci yol. Həmişə bu yolu deyib məsləhət görmüşəm tələbələmə. Açırsan Facebook ya Instagram-ı, orada idman və musiqi səhifələrinə girirsən. Əsasən bu iki səhifədə daha çox rəylər gəlir insanlardan. Yazılan rəylərə sual cümlələri verərək onların sənin rəyinə reaksiya verməyini gözləyirsən. Sonra başlayırsan speaking partnerinə çevirməyə. Gecə gündüz danış, kef elə. 3-cü yol, mahnı sözlərini əzbərləyib oxumaq. Uşaqlıqdan əlinə daraq alıb oxuyanlar, indi bunu ingiliscə eləyin. Əvvəl slow manner, daha sonra rapə çatana qədər inkişaf etdirib oxuyun. Bəlkə bir gün bu yolla məşhur da ola bilərsiz. 4-cü yol, yanıtmazlar əzbərləyin. Tank twist də deyirlər buna effekti də çox böyükdür. Bu da pulsuz yoldur. Axtarış edin bu Google-da tapın və hər gün 20-30 dəfə birini təkrarlayın. Məsələn, which which is which. 5-ci yol. İngilis dilini nəyə görə öyrənmək istədiyini qısa olaraq ingiliscə bu videonun altındakı rəydə yaz. Mən də ona uyğun növbəti videonu hazırlayacam. Hoşuna gəlsə bəyənmək düyməsini bas və daha çox öyrədic videolarla sənlə görüşək. Uğurlar, növbəti videoda görüşənədək. Kir